qardaş, bu suları, zinəsi suları, qabağı bağlana bağlana, bizim qapımız, bacamız bu vəziyyətdədir. Necə dəfə müraciət eləmişik, bələdiyyə, kənd sevetinə, nə baxan yox, nə bir şey eləyən yox, nə də gələn yoxdur. Bunun suyu basmışdı, suyu çəkmiş, bir də tökmüş o ayına, hələ gələn yoxdur bugünkü. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Sakit Xəllov bildirir ki, kənd sakinləri əkin sahələrinin suvarılması üçün suyun istiqamətini dəyişib. Nəticədə onun evinin ətrafını su basıb. Vətəndaş bu səbəbdən də evində qala bilmədiyini və bununla bağlı isə aidiyyatı qurumların heç bir tədbir görmədiyini deyir. Şikayətçi kanalımız vasitəsilə ona köməklik göstərilməsini aidiyyatı qurumlardan xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Savarodranın üstündə kəndi. Qardaş, bu suları, zinəsi suları, qabağı bağlana bağlana, bizim qapımız, bacamız bu vəziyyətdədir. Neçə dəfə müraciət eləmişik, bələdiyyə, kənd sevetinə, nə baxan yox, nə bir şey eləyən yox, nə də gələn yoxdur. Bunun suyu basmışdı, suyu çəkmiş, bir də tökmüş o ayına, hələ gələn yoxdur bugünkü gün. Vəziyyətdə bax özün qardaş, daş evdir, bu da batır. Gəlib orada maşından düşüb, baxıb qayıdır, gəlməyib bura. İki gündür, dünən bir də bugün. Bu vəziyyətdə də israğa gündən müraciət edirik. Su hələ bu vəziyyətdə, su dirin dolurdu, biz müraciət elədik. Baxan yoxdur müraciətimizə.